Bunlar planlaşdırma qaydası var. Qaydanın düşəndə niyə çıxıb qonşuları danışdırdan yollar açmağa gedərlər. İlk iş işləyirəri sözmüş niyyətlər, günün ona da yoxdur. Odur ki, Novruz bayramı axşamında evlərdə könül açan, ümid verən söhbətlər danışılmalıdır. Novruz bayramında ən çox yayılmış adətlərdən biri də uşaq sallanmasıdır. Daha çox uşaqlar, zamanlar, qaranlıq içində ev və evlərin bacadan, pəncərədən uşaq sallayıb, bayram payı alındı. Onların qurşaqlarına qovurğa boyanmışdır. Alma, armud, ərik, cəvan qızdır. Cürbəcür bağlayırlar. Azərbaycan böyük şairi Şəhriyar da Heydər Babaya salam əsərindən bu qurşaq qanamadan danışır. Bayram idi, gecə quşu oxurdu, adaqlı qız bəy corabın toxurdu, hər kəs salon bir bacadan soxurdu. Ay nə gözəl şah qaydaydı şah sallamaq, bəy şalına bayram payı bağlamaq. Novruz bayramında kim kürdə tutulmazdır? Heç kəs gərək bir-birini tutamır. Novruz bayramı yadda bolluq, xeyirxahlıq, gözəllik bayramı kimi qalır. Azərbaycanda laf qədimlərindən Novruz şənliklərində sayaqlı, yumurlama, bir baba, cüt-cü şumu, kəvəz, çöldəkuzlar, qaramləli və s. kimi milli xalq oyunları çəkilir. Bütün bunlarla birlikdə kəlbəli var, maskara tamaşaları hazırlanır. Bunların içərisində ən geniş yayılması çösa-çösa oynayır. Cavanlar bir yerə toplaşır, direk, hazır cavab bir oğlana, başına uzun nota tutar, aşağılaşan yox yəcəkdirlər. Ay çöçəcəklər gəlir sənə, gəlir salam verir sənə, çömçəni doğrudur sənə, çöçəni yollar sarsana. Çöçən bir oyun eylər, quzunu boyun eylər, yıllar bayram koncasın hər yerdə düğün eylər. Bayram şənliyində keçirilən bu oyunlar özünə məxsus yer tutur. Novruz bayramının çərşənbələrində həyətlərdə tonqal yandırılır. Tonqalın üstündən hoppanıb köhnə ili Azərbaycanı da yandırılır. Odun üstündən hoppanıblar, nəğmələr doxuyurlar. Ağırlığın uğurluğun odlara, yazdı məndə hoppanmayan yazılara, yaxud ağırlığın uğurluğun çökürsün, oda düşür kül olsun, yansın alırsa çılsın, mənim bəxtim atılsın. Bu əziz bayram ərəfəsində hər bir Azərbaycanlıya, hər bir ölkə vətəndaşına, onların ailələrinə bir daha səadət, firavanlıq, insan sağlığı arzu edirik. Və uzunlar üzrəyir, gəlin birlikdə çoxda güzə tamaşaçı istəyir. Sağ olun, da. Yeah.
Thank you.
tanımaz seni, o başka. Aa, ben her tarafı tanıyorum. Ha, yakışı gör taraf. Tanıdım, tanıdım. Şer tarafı. Ne getirdin sen? Ne? Aman neyle? Sattım. Üçü de hayda, orada gelmişim lan. Kaşar. İyi ki daha üçü de getirdim. Yüz olsun. Takkalının yeri yalgandan. Oooo! Kasa, bu dert seni yandırır. Bu dert seni öldürür. Düşmanları üstüne cüldürür, ha cüldürür. Şimdi ya da hep yok. Kasa, atama. Dur da gireyim de. Gideyim. Bak şu gireyim. Aa, dur da bir bileme. Şu da gireyim. Çaktan başlayacağım. Şu gireyim. Aa, çaktan başlayacağım. Eyvallah, kızı kabuklayın. Kızı kabuklayın. Aa, dur, ben göremiyorum. Ay, yapma. Güzel. Aa, piyüler gel, yapma. Ay, yok, ay, yapma. Sen yok değil. Sosa. Lan, sen iki top oldu ha. Dur, gel buradan, geber. Ya, geber. Sosa. Geber, kurtarım, yoksa seni öldürürüm.